Son gün hədiyyə alan kişi. Əslində tələsir, düşünmür. Düşünən kişi isə əvvəlcədən qərar verir. Elə qızıl üzüyü gətirmişik ki, düşünən kişilər gəlib ala bilərsiniz. Buyurun. Bu üzük budur. Həm tək qaşdır, həm alyansı yanındadır. Bunu tək-tək də almaq olar, cüt də almaq olar. Amma cüt olanda lap möhtəşəm olur. Siz bu üzüyün fərqlinə baxın. Dən-dən daşlarındadır. Tək qaşı da elədir, alyansı da elədir. Tək ortası 60 sotdan böyükdür. İkisi bir arada möhtəşəm görsənir. Amma tək də götürə bilərsiniz. Bu tək qaşımız 5 qrama yaxın çəkisi var, 750 yarda. 1 karat 55 sot brilliantları var. Tək ortası 60 sotdur. Bu tək qaşımızın qiyməti isə 5000 manatdır. Bu tək qaşımız haqqında danışdıq. İndi bu alyansı da tək almaq istəsəz, onun haqqında da deyim sizə, 750 əyardadır. Gördüyünüz kimi dən-dən qaşlarla düzülüb. 5 qram çəkisi var, 1 karat 25 sot brilliantı var. Bu üzümüzün qiyməti isə 3500 manatdır. Qızılımız hazır, güllərimiz hazır. Bu hədiyyələrimizi əldən verməyin.